Qara Dağ rayon icra hakimiyyəti başçı aparatının Mənzil Komunal Təsərrüfatı İstehsalat Birliyinin ötən həftə yekunlaşmış tenderinin nəticəsi ləğv edilib. Xalq Qazın məlumatına görə, sözgedən müəssisə rayonun bir sıra yollarının əsaslı təmirini həyata keçirmək niyyətində olub. 900 min manat dəyərində olan tenderin ləğvinin səbəbi isə qanunun tələblərindən birinin pozulması olub. Antenisar və istehlak bazarına nəzarət xidmətinin tərtib etdiyi ləğv etmə haqqında protokolda qeyd edilir ki, sözgedən müəssisə dövlət satın almaları haqqında qanunun 36.1.1-ci maddəsini pozub və sənədlərini yenidən hazırlayaraq tender müsabiqəsinə təqdim etməlidir. Xatırladakı Qara Dağ rayonunun icra başçısı Süleyman Mikayilovdur. Fövqəladə hallar nazirinin rəhbəri Kəmaləddin Heydərovun yaxın adamı hesab olunan icra başçısı uzun zamandır bu postu tutur.